Bu həftə Star Life-da. 4 çalarlı səsim var. Birinə çata bilmirsiniz. Mən dəhşətə gəldim. Nətər bunu eləyir? Hətta o dərəcədə çaşıb ki. 75 yaşında meydan oxuyuram səslərə. Onun oxumağı bu qədərdirsə, biz onu belə eləyə bilərik. Sən mənə deyirsən ki, mənim səsim yoxdur. Cürəti çatmaz. Kim mənə yuxarıdan aşağı baxsın. Telli xanım borçalı var. Bir var parodiya eləmək, bir də var ki, nəsə yamsılamaq, o başqa şeydir. Tellini belə fantaziyalarımı qururam. Məni parodiya eləyə bilməz. Məncə heç vaxt alınmaz xatında. O cür işlərlə yadda qalanlar varsa, elə o cür də yaddan çıxıb gedəcəklər.